Avqustun 5-də Mətbuat Şurası Azərbaycanın informasiya təhlükəsizliyi məsələləri media müstəvisində mövzusunda dərin masa keçirib. Mətbuat Şurasının sədri Fatun Amaşov çıxış edərək, ötən ay Azərbaycan-Ermənistan sərhədində və qoşunların təmas xəttində vəziyyətin gərginləşdiyi vaxtda bir sıra xəbər saytlarının həqiqəti əks etdirməyən və ya yayılması uyğun bilinməyən məlumatların paylaşılmasından danışıb. Sədr ordu sıralarında itkilər, hərbi texnikaların yer dəyişməsi və hərbi əməliyyatlarla bağlı dəqiqləşdirilməmiş məlumat yayan media orqanlarından bir neçəsinin adlarını çəkib. Ağdamın Yusif Canlı kəndi ordumuz tərəfindən azad olundu. Ermənilər Ağdamdan qaçır, ordumuzun bölmələri iki kəndi azad etdi. Bütün bunlar çox maraqlı nüans. Mən burada bir informasiya saytının adını açıqladım. Azər Defense News. Eyni zamanda bütün bu xəbərlər ölkə az saytlarından yayılmışdır. Ya jurnalistlərin naşlığını mən demərəm. Ancaq ki, bunlar Azərbaycan insanında qələbə hissinə bir həsrət olması, eyni zamanda nisbətən peşəkarlıqla bağlı problemlərin gündəmə gəlməsi, müdafiə nazirliyi ilə əlaqələrin vaxtında düzgün qurulmaması ilə bağlı ola bilər. Əflatun Amaşov avqustun 29-da Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyevin rəhbərliyi ilə kütləvi informasiya vasitələri və rəsmi qurumların nümayəndələri ilə keçirilən müşavirəni xatırladaraq həmin görüşün nəticələrinin hiss olunduğunu bildirib. Azərbaycan qəzetinin baş redaktoru, millət vəkili Bəxtiyar Sadıqov da cəbhə xəttində ötən ay baş verən hadisələr zamanı medianın qeyri-peşəkarlıq nümayiş etdirdiyini bildirib. Sözü görüşü ərəfəsində demək olar mı ki, qoşunlarımız yedib erməni kəndlərini bildirir, deməli, azad edir. Bax, faktiki yoxdur. Və yaxud, bunlar bir faktiki, o tanklar manevr edirlər. Hansısa posta vəziyyət gəldiyini bir tərəfdən götürüb o tərəfə atırlar. Bunu sən dərhal sayda niyə qoysa, evdə niyə xəbər verirsən? O da bilsin ki, o da zirəyini qeydində gəlir, o da onun qarşılığı deyəsək. Səs qəzetinin baş redaktoru Bəhruz Quliyev qeyd olunan problemlərin gələcəkdə yaşanmaması üçün jurnalistlərin ixtisaslaşmasına ehtiyac olduğunu bildirib. Yəni biz ikinci bir təşkil edək, ali məktəblər ocaqlarında ixtisaslaşma olsun. Yəni ki, hər bir jurnalist, idman jurnalisti, sosial, mədəniyyət, iqtisadiyyat və yaxud da siyasət bilinsin ki, bu jurnalist artıq orada hazırda reportör kimi, səhlənin fotoqraf kimi və s. və ya da artıq ixtisası var. APA Holdingin rəhbəri Üsalə Mahir qızı kütləvi informasiya vasitələri haqqında qanuna dəyişiklik edilməsinin tərəfdarı olduğunu deyib. Çip haqqında qanunda portal və saytların qeydiyyatı ilə agentliklərin qeydiyyatı bir-birindən ayrılmalıdır. Çipin nə deməsindən asılı olmayaraq, dünyanın digər ölkələrində agentlik qeydiyyatı biraz sərtləşdirilməlidir, hər kəsin agentlik açma haqqı olmamalıdır. Çünki kütləvi informasiya vasitəsi agentliyə istirab edəcək. İstəsək və istəməsək də bütün çiplər, yəni agentliyin missiyası bundan ibarətdir ki, digər çiplər üçün xəbər toplayır və satır. Agentlik də o qurumlar, agentlik statusu almalılar ki, onlar yaydıqları xəbəri məsuliyyətində daşısınlar, yaydıqları xəbəri başları ilə cavab versin. Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlu Mətbuat Şurası tərkibində redaktorlardan ibarət informasiya mərkəzinin yaradılmasını təklif edib. İnformasiya mərkəzini yaradacaq redaktorlardan ibarət informasiya mərkəzi olaraq və əgər dövlətin Müdafiə Nazirliyinin başqa quruluşlarının mətbuat xidmətinin axsamı olarsa, bir informasiya boşluğu olarsa bizim daxilimizdir. Biz oradan paylaşımlarını, səhra komandirləri ilə seminarları təşkil edir. Səhra şəraitində reportyorların getməsi və onlara brifinglərin verilməsi, seminarların, tədbirlərin verilməsini çünki daha iyyətinin, üzvənin əsəriyyətinin redaktor stajı 20 il keçir, 15-20 il keçir. Müharibə dövründə iştirak eləmiş reportör kimi insanlar oradadırlar və onların təcrübəsindən həm səhər komandirləri, həm Müdafiə Nazirliyi sektorundakı mətbuat xidmətinə yeni gəlmiş gənclər, həm də gənc reportörlar, həvəsli reportörlar istifadə edə bilər. Bundan əvvəl avqustun 29-da Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev də redaktorlar, televiziya və dövlət qurumlarının mətbuat xidmətlərinin rəhbərləri ilə Azərbaycanın informasiya təhlükəsizliyi ilə bağlı müşavirə keçirmişdi.